İnsan həyatında ən vacib məsələlərdən biri onun ixtisas və peşə seçməsidir. Ən əsası isə seçəcəyimiz peşəni sevmək və bu peşəni işimizdə dəyərini anlamaq və peşəyə olan sadiqliyimizdir. Hər birimiz ilk seçimimizi ətrafdakı insanlara baxaraq seçirik. Söhbət şagirdlərin tədris ilinin sonunda ali məktəblərə qəbul zamanı seçəcəyi ixtisasdan gedir. Əməkdaşımız növbəti imtahanlarda, qarşıdan gələn ali məktəblərə qəbul imtahanlarında, necə deyərlər, şagirdlərin bu sahədə fikirlərini dinləyib. Gəlin birlikdə izləyək. İki aydan sonra ölkəmizdə ali məktəblərə qəbul imtahanlarının başlanması ilə abituriyentlər imtahan həyəcanı yaşayacaq. Daha sonra isə tələbə adını qazanan abituriyentlərin qarşısında ən mühüm məqam dayanır – ixtisas seçimi. Mütəxəssislərin fikrinə görə hər bir abituriyent seçə biləcəyi universitetləri, münasib ixtisasları qabaqcadan dəqiqləşdirməlidir. Üçüncü qrupa hazırlaşıram. Oradakı tarix ixtisasına görə seçmişəm bu qrupa. Hazırlaşdığım qrup ikinci qrupdur. İxtisasım beynəlxalq əlaqələr, çünki həmin qrupda olduq fəndlər çox marağım var. Üçüncü qrupa hazırlaşıram, ixtisasım hüquqşünaslıq. Beşinci qrup dizayn fakültəsinə hazırlaşıram, ancaq qabiliyyət fəndən tələb olunan fənlərdir. İxtisas seçimi başlamazdan əvvəl artıq abituriyent öz sevdiyi peşəyə uyğun seçim edir. Tələbə qəbulu üzrə Dövlət Komissiyasının Lənkəran Regional Bölməsinin sədri Əbdüləhəd Bağrov deyir ki, ötən tədris ilində prioritet ixtisas istiqamətləri birinci və ikinci dərəcəli olmaqla müəyyən edilib. Əvvəlki illərin statistikası onu göstərir ki, adətən birinci ixtisas qrupu üzrə ərizə verilən sayı nisbətən artırdı. Sonra gəlir üçüncü ixtisas qrupu, ikinci ixtisas qrupu və dördüncü ixtisas qrupu. Müsahibimiz əlavə etdi ki, qəbul imtahanı həmişəki kimi proqrama uyğun həyata keçiriləcək. Sınaq imtahanlarına gəlincə burada abituriyentlər imtahan texnologiyası ilə dəfələrlə yaxından tanış olur və imtahanlara psixoloji cəhətdən hazır olurlar. Burada biz lazım olan məsləhətlər də veririk abituriyentlərə, necə hazırlaşmaq. Bu hazırlaşmaq üçün artıq sınaq imtahanları artıq başlayır. Aprelin 3-də, 10-da və ardıcıl olaraq 4 gün sınav imtahanları keçiriləcək. Bildirək ki, tələbə qəbulu üzrə Dövlət Komissiyasının Lənkəran Regional Bölməsi 7 rayonu Astara, Lənkəran, Lerik, Yardımlı, Masallı, Cəllabad, Bilasvar rayonlarını əhatə edir. Nurani Əliyeva, Ənur Abdullayev, Lənkəran.